İnkişafa və İslahatlara Dəstək İctimai Birliyinin sədri Ramil Əliyev, xeyriyyəçi Rəsul Zeynalovla birgə Cənab Prezident İlham Əliyevin Biz Birlikdə Güclüyük şüarı altında bugün Ruslan Nəbiyevin evində qonaq oldular. Əl tutmaq əlidən qalıb deyirlər. Ruslanın taleyinə qulaq astıqda bir daha anlayırıq ki, kiminsə sabah necə olacağı məlum deyil. Ona görə də nə qədər ki sağlamıq, şükür etməyi bilək və ehtiyacı olan insanlara dəstək olaq ki, sonra gec ola bilər. Ruslan da hər birimiz kimi sağlam, hər gün işinə gedib evinə qayıdan, gündəlik qayğıları olan biri idi. Həyat yoldaşı deyir ki, 2 il bundan öncə səhər hər gün getdiyi kimi işə gedərmiş. Birdən-birə insult keçirdi. İndi nə danışa bilir, nə də işləyə. 3 evladı var, heç birinin də şəxsiyyətini təsdiq edən sənədlər yoxdur. Onun və ailəsinin yardıma ehtiyacı var. İnkişafa və İslahatlara Dəstək İctimai Birliyinin bir neçə dəfə Ruslana yardımlar aparsalar da, onun əvvəlki sağlamlığına qovuşması üçün dəstəyinizə ehtiyacı var. Çünki o, ayağa qalxaraq öz ailəsini öz zəhməti ilə dolandırmaq istəyir. Bunun üçün gəlin Ruslan və ailəsindən dəstək olaq və birliyimizi bir daha nümayiş etdirək. Ruslan təxminən nə qədər vaxt olar belə əziyyət çəkir, belə danışmır, belə yəni yerimizə yerməkdə əziyyət çəkir, insürüt keçir. Ayın 6-sı kili tamam olub da əziyyət çəkir. Nə vaxt yəni ayın, hansı ayın 6-sı? Fevralın. 2000 neçənci ildə olub, 19-cu ildə? Hə, elədir. Hansı ayda oldu? Fevralın 6-sı. Bəs necə oldu elə o hadisə? Bu evdə idi, işə gedirdi. Dedi, işə gedirəm. Getdi maşını xodladı, sonra gəldi, dedi, yox, getmirəm, küləkdir. Dedi, mən getmirsən, gəl getmirəm. Buraya uzandı, həmən burada ıspanlayam. Buradan yerə düşdü. Yerə düşəndə qalxdı, özü divanda, kresloda otdu. Oturanda dedim, ayrı-sonarsan cavab vermədi. Siqaret dedim, yaqın siqaret istəyir. Siqareti verəndə siqaretin tənbəki yerini çəkdi. Təzdən qolu ayağı düşdü. Təzdən skoriya zəng elədi, apardıq onu skoriyla. Skora dedi, institutla infarkt olubdu. Orada da müalicə elədi, elə evə gətdi, evdə də gənə işləmirdi bir tərəfə. Təxminən nə qədər vaxt müalicə oldu orada? Orada da elə 1 ay. Hə, ondan sonra gətdi. 2 ildə nəsə müalicələr olub heç, yəni nəsə? 2 ildə bir dəvə Gürcistana göndərdik. Ondan da elə orada da müalicə ilə dərmən götürdük, gəldik buraya. Ondan sonra da olmuyubdu. Bəs indi nə deyir həkimlər? Yəni, getmişdiniz müalicəyə son dəfə, axırınızda müalicə edin. Nə dedilər həkimlər? Diaqnoz nə oldu? Dedilər, nə eləmək lazımdır? Dedi, müalicə lazımdır. Dedi, müalicə eləyin, açılacaqdır, düzələcəkdir. Yəni, bildiyimiz kimi danışmır da, yəni, Ruslan? Yox, danışmır. Bəs belə ağrıları zadı olur? Hə, baş ağrıyır. Birdən davlinəs qalxır, düşür, rüyə tutunəm əsir, o da dərmən veririk. Yeriyir, yoxsa? Hə, yeriyir. Özü gedir, gəlir. Özü gedə bilir? Hə, özü gedir, çıxır çölə. Nə müalicə lazımdır bu dəqiqə? Əsasən, köməklik göstərərlər öz sağlamlığına qovuşar inşallah. Mən deyirik, əl açılsın, dil açılsın, düzəlsin. Müalicəsini istəyirik. Elə hey deyir, dili məlum bizi bezdirir. İmkan yoxdur, qalmışıq. Ruslan qaynənəsiyəm mən. Necə oldu Ruslan belə? Birdən-birə belə yıxıldı, xəstələndi öl. Yəni, işə gedib gəlirdi də hər gün? Gedirdi, hə, balalarını saxlayırdı, başına yığırdı. Əvvəllər var idi, xəstəliyirdi. Yetinəyə yox idi, bunun elə birdən-birə oldu. Bəs əsəbləşib eləmişdi, yoxsa? Yox, səhər işə gedirdi, elə tezdən durub. Bir yerdə yaşayırsınız da? Yox, mən ayrıyam. Burada yuxarıda qonşudayam. Dili danışsa bəsdir bizə, valla, heç nəyə qandıramıyırıq, istədiyini verəmiyik. Amma belə durur, gəzir də özü. Gəzir, amma bilmirik, nə istəyir, aparırıq, baxdırırıq, deyir, yəliniz o, istədiyini bizə göstərir. 2 ildir danışmıyır, söyləmir, istədiyini verəmir, yalanmıyırıq, biz də heç nəyini qanmıyırıq. Bəs o insulu keçirdəndən elə danışmır, yoxsa? Hə, həmən yıxılan günündən beləcə oldu, tutuldu. Bir əli, bir qol heç işləmirdi, onu sonra malicə olandan sonra açıldı, əli də, əyəqi də yeridi.
belə gəzir, bizə dili danışsa, bizə dili danışsa yaxşı olar. Bəs o vaxt ünsürü keçirdəndə yeriyirdi, yoxsa sonra da malizədən? Yermirdi, sonra malizədən sonra yeridi. Yeridi, ondan sonra bizə danışsa yaxşı olar. İndi də 40 yaş var. İndi 40 yaş var, hə. Uşaqlarının hiçasının kağızları yoxdur. Heç nə mənim, nə bunların ihtiyacını yoxdur, məktəbə gedmirlər, uşaqlar məktəbə gedincə hamısı ağlayırlar. Aparıram burada qonda qonşuda işləyirik, çörək pul gətiririk, heç nəyimiz yoxdur. Bax gör nə vəziyyətdədirlər, valla bu qazlarını da qonşuları zat yığılıb çəkdirmirlər hamısı. Bizə bu danışsın, heç nə istəmirik, nə olur, buna yalvarıram, bunu aparın, dilini qutar. İnşallah xeyirxah insanlar Allahın izniylə səsimizə səs verər Allahın izniylə. Nə olur bu da yardım zaman. Kömək alırlar Allahın izniylə. Balalar var, heç nələri yox. Mən də dul qadınam, oğlum yox, hərim yox, damların altında bağlı. Özümüz hər yer bilmirəm, onun qapısında işləyirəm, çörək pul gəlir. Allah kömək olsun. Sizə qurban olun, bütün bunun dilini açın, heç nə istəmirik. Müharibə dövründə xalq olaraq qəlbimiz səngərdə olan əskər və zabitlərimizlə birgə döyündü. Amma içimizdə illər var idi ki, müharibənin acı üzünü hamımızdan yaxşı anlayırdı. Çünki hərbinin bütün dərinliklərini bilirdi. Ehtiyatda olan hərbiçimiz polkovnik Aqil Seyidov da belərindəndir. Elə buna görə də bütün hərbi qulluqçular üçün narahat idi. Bugün isə o, çox sevincli günlər yaşayır. Çünki həm torpaqlarımız azad olunub, həm də oğlu kimi sevdiyi Muradlı Kəmandar sağ-salamat evinə qayıdıb. Kəmandar 2 aydır ki, hərbi xidməti başa vurub evinə dönmüşdü. Müharibənin başlaması xəbərini eşidən kimi könüllü olaraq cəfəyə yollandı. O, Cəbrayıl, Füzuli, Qubadlı, Laçınoğlunda gedən döyüşlərdə iştirak edib, və medallarla təltif olunub. Bugün Aqil Seyidov, Muradlı Kəmandar və bütün hərbiçilərimizin qələbə ilə evə dönməsinə görə qurban kəsildi. Allah qəbul eləsin. Bugün növbəti qonağı olduğumuz ev Sahibə bibinin evi oldu. Bu ev bizə çox doğmadır. Çünki pandemiya dövründə ictimai birlik olaraq dəstək olduğumuz ailələrdən biri idi Sahibə bibinin ailəsi. Ondan sonra vaxtaşır olaraq bu ailəni yad etməyə çalışdıq. Sahibə bibi iki körpə qızı ilə bu evdə tək yaşayır. Qızlarından biri gözdən əlildir. Biz birinci dəfə bu evin qonağı olanda ailə kirayədə yaşayırdı. İndi xeyirsəvər insanların yardımları ilə və Sahibə bibinin əlinin əziyyəti ilə bu evi tikib buraya yenicə köçüblər. Evdə çox çatışmayan əşyalar var. Ancaq ananın ən birinci qayğısı qızının gözünün müalicəsidir. İmkanımız daxilində çalışaq ki, bu ailəyə dəstək olaq. Çünki biz xeyirsəvər xalqıq. Bir daha salam edirəm Sahibə bibisi. Allah sizin canınız sağ eləsin. Siz, yəni... Həqiqətən də o qədər gözəl qəlbiz var, o qədər gözəl insaniyyətiniz var. O iki dənə xanım xatın gül balalarınızı bilirəm ki, çox yəni, qeyrətlə, çox yəni, şərəflə böyüdürsünüz. Yəni, mən sizin evə ilk dəfə gələndə siz kirayədə qaldınız. İndi şükür Allah, bir evində az da olsa qurursunuz yavaş-yavaş. Yəni, ən azından öz yəni, eviniz özünüzündür, yəni, öz... şiverin altında yaşayırsınız. Yəni, bunun özü böyük bir şeydir. Yəni, sizi tanıdığım günə həqiqətən də çox şadam. Yəni, siz çox dəyərli insansınız. Allah sizin ömrünüzü uzun eləsin. Öz haqqında danışardınız da qoy. Bütün yəni, televiziyamız vasitəsilə də hər kəs görsün.
Sizin 3 övladım var. Özüm kirayədə qalırdım. İndi özüm üçün bir otaq düzəltmişəm. Özünüz görürsünüz. Allah köməyiniz olsun. Sizin əhliyyətiniz məndə çoxdur. Mən onu itirə bilmərəm. Orucumuzdur. Çox sağ olun. Allah sizə dəyməsin. Mən özüm tək başına bunları eləmişəm, şükür. Sizin kimlərinin sayəsində. Allah sizə dəyməsin. Mən sizin əhliyyətinizi itirə bilmərəm. Sizin əhliyyətiniz, hörmətiniz məndə çoxdur. Çox sağ ol. Qazonda işləyirəm, iş olandan olana. Olmayanda da elə otururam uşaqların içində belə. İş olan maaş deyil, biz də elə bil iş olandan olana gedirik. Gündəlik də elə bil ki, arada bir. 10 manat. Elə olur birdən 7 manat, belə də dolanıram. Bəs olmayanda nə işləyirsiniz? Olmayanda elə öz evdə. Başqa heç nə. Başqa yəni gəlir yeriniz var, yoxsa? Yox, heç nəyim yoxdur. Başqa gəlirim yoxdur. İndi baxdım, evin təmir işlərinə çox ehtiyac var orada, müəyyən işlər var. İndi bacardığım budur. Bunu eləmişəm, qurban olum. İnşallah ki, bizim yəni vətənpərvər oğlanlarımız çoxdur. Yəni, dövlətimiz çox lazımı qədər eləyir. Yəni, bildiyimiz kimi, böyük bir müharibədən çıxmışıq. Düzdür. Böyük bir qələbə qazandıq. Yəni, bu qələbədən sonra həqiqətən də bugün üçün də ən böyük yəni, mövzu şəhid ailələri, qazilərdir. O cümlədən də ki, yəni, ordumuzun daha da güclənməyidir. Yəni, şəhid analarının qarşısında baş əyirik, düzdür. Onların sayəsində qazandıq biz o torpağı, o yurt yuvalarımızı. Allah prezidentimizə də dəyməsin. Gözə görünməz Allah. Hamımız şəhid analarına borcluyuq. Bəli, indi ona görə də inşallah ki, indi xeyirsevər insanlarımız çoxdur. Onların da dəstəyinlə, yəni sizə yardımlar olar inşallah. Yəni, o, necə deyərlər, biz birlikdə güclüyük. Həqiqətən bu çox gözəl bir sözdür. Cənab prezidentimiz daimi bunu vurğuluyor və xalqımız da, millətimiz də bu müharibədə öz birliyini göstərdi, nümayiş elətdirdi. İnşallah ki, xeyirsevər bir daha deyirəm, insanların dəstəyi ilə sizin bu yarımçıq qalan təmir işlərinizdə də köməklik eləyərik onların sayəsində. Biz də əlimizdən gələni eləməyə borcluyuq. Çünki siz həqiqətən də Azərbaycanın qeyrətli anasısınız, qeyrətli qadınısınız. Yəni, bu evə dəfələrlə gəlmişik. Həqiqətən də siz öz əziyyətinizlə, öz əməyinizlə bu evi ərsiyə gətirsiniz, yəni bu təmir edibsiniz, bu evi yaradıbsınız və ona görə də Allah sizə kömək olsun. İnşallah gül balalarınızı Allah sağlığa xoşbəxt eləsin. Yəni, o qədər sizin mən yaxşılığınızdan heç vaxta çıxa bilmərəm. Sizin haqqınız mənim də üstümdə, övladlarımın da üstündə çoxdur. Siz mənə bir həm ata olmuşsunuz, həm qardaş olmuşsunuz, həm oğul olmuşsunuz. Yo, bizim borcumuzdur. Bizim borcumuzdur. Çünki biz bir millətik də, sahibəmizdir. Yəni, biz nə iləsə yazdı. Çünki sizin kimi qeyrətli analarımız belə gözəl balalar böyüdür. Yəni, biz həqiqətən qürur duyuruq ki, yəni, o iki dənə gül bala, indi hərçəndə o balalar danışmaq istəmədilər, amma həqiqətən də o gül balaların nə qədər mədəni, nə qədər qabiliyyətdir. Mən üçün bir 7-8-ci dəfədir bura gəlirəm. O qədər gözəl onların tərbiyəsi, əxlaqı və dini imanı var ki, onlar bu 12 yaşda ibadət edib, namaz qılırlar. Yəni, bunun özü bir qürür vericidir. Və arzu edirəm ki, bəxtləri gözəl olsun. Gözündə çaşdıq var, özün bilirsən, Ram. Bir də boynunda nədirsə, limfa vəzidir, nədir, şişir, bilmirəm. İnşallah ki, xeyirsevər həkimlərimiz də var. Yəqin ki, onlar da səsimizə səs verərlər. İnşallah Mədinə xanımın müalicəsinə köməklik göstərərlər Allahın izni ilə. Məmləkətdə olan problemləri hər birimiz birləşib aradan qaldırsaq, hər birimiz bir-birimizə dəstək olsaq, onda inanın Allaha, mən həmişə demişəm, inanın Allaha bizim yəni, heç bir sosial problemimizdə qalmasın. Çünki biz həmişə bir həmrəy olmalıyıq. 31 dekabr nə üçündür? Yəni, biz bura gələndə mən o vaxt istəyirəm ki, biz həmrəylik üçün gəlmişik bura. Yəni, biz bayram qeyd eləmədik. Biz yəni, heç bir bayramı da şəhidlərin ilə çıxana qədər qeyd eləməyə haqqımız yoxdur. Yəni, ona görə həmrəylik tək 31 dekabr deyil ki, ilin 365 gününü biz həmrəy olmalıyıq. Ona görə də inanıram ki, inşallah
həmrəy olan xalqımız, yəni sizə ehtiyac duyduğunuz şeylərdə yardım olacaqlar, yardımcı olacaqlar. Yəni xalqımızın birliyinə inanıram, güvənirəm. Çünki bizim həqiqətən də xalqımızın birliyi dünyada birinci yerdədir. Allah sizə can sağlığı versin. Nə birdən olmur. İnşallah ki, yavaş-yavaş hər şey qurulacaq, daha da gözəl evə çevriləcək. Və Mədinə balamız burada dərsini gözəl oxuyacaqlar. Onlar necə deyərlər, rahat evlərində oturacaqlar, rahat yatacaqlar, rahat dincələcəklər və böyüyüb inşallah boya başa çatıb və valideynlərinə layiqli övlad olub xoşbəxt olacaqlar inşallah. Amin. Çox minnətdarım sizə.